الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، نبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين. أما بعد، deməli qardaşlar, uca Allahın müvəffəqiyyəti ilə qəlblərin islahı haqqında olan hədisləri oxumağa davam edirik. Birinci hədisimizi keçən dəfə oxumuşduq. Bu gün də ikinci hədisimizi oxuyuruq inşallah. Bu hədisimiz inşallah qəlblərin vəsfləri haqqında olacaq. İbn Məcə Nəvvas ibn Səmən radiyallahu anhudan rivayet edir ki, o deyir ki, Səmi'tu Rasulullah sallallahu aleyhi ve sellem yəqul. Mən deyir, eşitdim ki, Peyğəmbər sallallahu aleyhi ve sellem belə deyir. Mə min qalbin illə beynə isbəayni min əsabiyyə rəhmən. Elə bir qəlb yoxdur ki, rəhmanın barmaqlarından iki barmağı arasında olmasın. İnşəə əqamə və inşəə əzağə. İstəsə Allah onu doğru istiqamət üzrə edər, doğruldar, istəsə onu azdırar, çevirər o qəlbi. Və kənə Rasulullah sallallahu aleyhi və səlləm yəqul. Və deyir, Peyğəmbər sallallahu aleyhi və səlləm belə deyərdi. Yə müsəbbitəl qulub, səbbit qulubənə alə dinik. Ey qəlbləri saxlayan, qəlbləri sabit edən, bizim qəlbimizi də dini üzərinə sabit elə. İnşallah ki, bugünkü duamız da bu olar. Qısadır, gözəl bir şey. Yə müsəbbitəl qulub, səbbit qulubənə alə dinik. Ey qəlbləri sabit edən, bizim qəlblərimizi dinin üzərində sabit elə. Deməli, İmam Əhməd Ümmü Sələmə radiyallahu anhədən rivayət edir ki, Ənə Rasulullah sallallahu aleyhi ve sellem kənə yüksiru fi duaihi ən yəqul. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, dualarında bunu deyir, çox eləyərdi. Bu duanı çox eləyərdi. Allahümme muqallibəl qulub, səbbit qalbi alə dinik. Ey qəlbləri çevirən Allahım, mənim qəlbimi dinində sabit elə. Bu da elə bir ki, başqa hədis, başqa formada dua. Qalət qultu. Ümmü Sələmə radiyallahu anhə deyir ki, dedim ki, yə Rasulallah, ey Allahın elçisi, əvə innəl qulubə lətətəqəlləb. Ey Allahın elçisi, qəlblər də çevrilir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, naam, bəli, çevrilir. Mə min xalqillahi min bəni ədəm min bəşərin illə ənə qalbəhu beynə usbu'ini min əsabiyyəlləh fə inşəə Allahu əzzə və cəllə əqaməh və inşəə əzağa. Bəli deyir, çevrilir. Adəm övladından olan elə bir qulu yoxdur ki Allahın, onun qəlbi Allahın barmaqları arasında olmasın. Barmaqlarının ikisi arasında olmasın. İstəsə onu doğruldar, istəsə onu azdırar. Fənəsəlullah Rabbənə. Ona görə də biz də Rəbbimizdən istəyirik ki, ən lə yuziqə qulubənə bə'də idhədənə və nəsəluhu ən yəhəbələnə millədunhu rəhmə innəhu huvəl vəhhəb. Biz də ona görə də Rəbbimizdən istəyirik ki, bizim qəlbimizi doğru hidayətə yönətdikdən sonra, hidayətə yönətdikdən sonra onu azdırmasın. Və həmçinin ondan istəyirik ki, öz qatından bizə rəhmət indirsin. Bizə rəhmət versin. Həqiqətən o qarşılıqsız verəndir. Elə bir ki, o həm qəlblərin çevrilməsini xəbər verir, qəlblərin Allahın iki barmağı arasında olduğunu xəbər verir. Sonra da deyir ki, biz də ondan bu duanı istəyirik. Bizi hidayətə yönətdikdən sonra bizi azdırmasın və bizə öz qatından rəhmət versin. Həqiqətən o Vahhabdır. Yəni qarşılıqsız verən. Allahın adlarındandır. Bax, İnnəhu huvəl vahhəb. İnnəhu huvəl vahhəb. Həqiqətən o, yəni Allah Vahhabdır. Vahhab nədir? Qarşılıqsız verən. Bol əta eləyən, qarşılıqsız verən. Yəni, heç bir qarşılıqsız əta eləyir Allah subhanahu teala. Həqiqətən Allah subhanahu teala bizə verdiyi neymətlər hamısı nədir? Qarşılıqsızdır. Allah subhanahu teala neymətləndirir bizi bol bol. Ona görə deyir, müsəlmana yaraşan odur ki, bu dua üzərində sabit olsun. Bu duanı çox eləsin. Həmçinin yaraşan odur ki, azmış qəlblərin vəsflərini bilsin. Haqdan sapmış qəlblərin vəsflərini bilsin. Niyə? Çünki deyir ki, bizim qəlbimizi hidayətə yönətdikdən sonra azdırma. Allah istədiyi qəlbi azdırır. Haqdan azdırır, düzdür. Biz də o qəlblərin növlərini bilməliyik ki, o azmış qəlblər hansı qəlblərdir? Necə qəlblərdir onlar? Ki, hətta ondan nə edək? Qorunaq, azmasın bizim də qəlblərimiz və yaxud da ki, əgər qəlbimizdə həmən o azma əlamətləri varsa,
biz ondan qurtulaq, onu müalicə eləyək, düzdür? Həmçinin bu bizə nəyə kömək eləyir? Biz öyrənəndə ki, azmış qəlblər hansılardır, azmış qəlblərin vəsfləri hansılardır, sonra özümüzə baxırıq. Əgər bizdə yoxdursa o azmış qəlbin vəsflərindən, bizim qəlbimiz, bəli, həmən o azmış qəlblərdən deyilsə, Allaha həmd edirik. Deməli, bu azmış qəlbləri öyrənməyin, bu vəsfləri öyrənməyin faydaları bizə çoxdur. Əgər bizdə birincisi o vəsflərdən varsa, biz baxsaq ki, bizim qəlbimizdə həmən xəstəliklərdən var, problem var, onu müalicə eləməliyik. Oradan qurtulmalıyıq, düzdür ki, problemdir. Problemi bilməsən, necə müalicə eləyə bilərsən? Varsa müalicə eləyir, yoxdursa həmd edirik. Əlhamdülillah ki, Allah bizi qoruyub və eyni zamanda indən sonra o vəsflərə düşməsin deyənə, o formaya düşməsin deyə Allahdan yardım diləyirik. Qoruyuruq yəni özümüzü. Daim Allahdan afiyət istəyirik ki, Allah bizi neynəsin? Qorusun. Xüsusilə də deyir, bu qəlb elə bir şeydir ki, onun çevrilməsi deyir, sürətlidir. Çox sürətli çevrilir. Miqdəd İbnül Əsvəd radiyallahu anh deyir ki, Səmi'tu Rasulullah sallallahu aleyhi ve sellem yəqul. Eşitdim ki, deyir Allah Rasulü sallallahu aleyhi ve sellem belə deyir. Ləqalbu İbn Ədəm əşəddu inqilabən minəl qidri izə ictəmə qaləyən. Adəm övladının qəlbi deyir, qazan qaynayanda. Bir var qazan normal, bir də var şiddətli bir şəkildə qaynayan qazan. Nətər çevrilə bilər, aşa bilər. O qaynaması, sürətli bir şəkildə qaynaması şiddətli. Əgər o qazan möhkəm deyilsə yerində, qaynaması o qazanı neynir, aşırdır, deyir. Adəm oğlunun, deyir, qəlbi həmən o qazanın aşmasından daha çox meyillidir, daha şiddətli şəkildə aşır, daha şiddətli bir şəkildə çevrilir. Və həmçinin, Əbu Musa Əl-Əşr radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və sələm belə dedi, İnnə hədəl qəlbə kərişətin bifələtin minəl ard. Həqiqətən, deyir, bu qəlb çöldə, səhrada olan torpaq üzərində olan bir tük kimidir. Yuqimu harrihu zahran li batni. Külək deyir, adi bir külək, onun deyir, altını üstünə çevirir. Gör, nəyə bənzədir qəlbi Peyğəmbər sallallahu aleyhi ve sellem? Səhrada olan, çöllükdə olan bir dənə tükə. Külək deyir, məsələn, yüngül bir külək, adi bir külək, onu deyir, tam tərsinə, altını üstünə deyir, çevirir. Subhanallah lazım. Bu hədisi də İmam Əhməd və İbn Məcə rəvayət eləyib. Şeyx Abdurazak deyir ki, yəni onun belə sürətli bir şəkildə çevrilməsi, altı üst olması deyir, fitnələrdən tez təsirlənməsinə görədir. Fitnə baş verdikdə qəlb tez təsirlənir və dərhal çevrilir. Və Allah Azza və Cəllə deyir, öz kitabında bizi çəkindirməkdən ötürü, bizi xəbərdar etməkdən ötürü, qorunmağımızdan ötürü bu cür qəlblərin fərqli-fərqli xüsusiyyətlərini, vəsiflərini bizə xəbər verir. Xəstə qəlblərin. Xəstər qəliblərin vəsiflərini bizə xəbər verib. Bir çox yerlərdə. Niyə? Çünki biz ondan çəkinək, özümüzü qoruyaq deyə. Və bu vəsiflərdən biri körlüxdür. Həmən vəsiflərdən biri körlüxdür. Qəlbin kör olması. Maraqlıdır, qəlb, amma körlüx. Görən gözdür ki, burada söhbət qəlbin kör olmasından gedir. Qalə Təalə, Allah Azza və Cəllə deyir ki, فَإِنَّهَا لَا تَعْمَ الْأَبْصَارُ وَلَاكِنْ تَعْمَ الْقُلُوبُ الَّتِي فِي الصُّدُورِ Həqiqətən, gözlər deyil, sinələrdəki qəlblər kör olur. Həcc surəsi 46-cı ayə. Bunun mənası odur ki, deyir, ən əzəmətli körlük və körlüğün əsası qəlbin körlüğudur. Hansı ki, o deyir, insanın birbaşa nəyir? Dininə zərər verir. O körlük. Qəlbin körlüğü dinə zərər verir. Çünki deyir, qəlb kör olarsa, haqqı görmür. Haqqı müşahidə etmir. Necə ki deyir, kör insanlar gözlə görünən şeyləri görmədiyi kimi. İnsan sağlam bir gözlə işıqlı bir şeyləri görür, düzdür. Gül, çiçək, dağ, quşlar və s. görür, düzdür. Amma kör bunları görəmir, düzdür. Haqq olan bir şeyi gözü görən bir insan görür. Ağı qaradan seçə bilir yəni. Amma qəlbi kör olan, o necə ki gözü kör olan ağı qaradan seçə bilmədiyi üçün, qəlbi kör olan da haqqı batildən seçə bilmir. Hətta gözləri hamıdan yaxşı görsə də. Haqqı görə bilmir. Haqqı müşahidə eləyə bilmir. Haqqı bu gözlər görmür. Haqqı qəlbin gözü görür. Kör olandı da, həmən o qəlbin gözü kör olur. Haqqı görməyən məhz o qəlbin gözüdür. Çünki o qədər yəni, gözü kör olan insanlar var ki,
hakkı görür ve hakkı deyir. Düzdü. Ama o kadar gözleri gören hamdan da içi görenler var ki hakkı görmüş. Hakka karşı kördü. Ve Allah Azze ve Celle bu ayette onu bildirir. Aslında deyir kör olan kalplerdi. Kalplerdi kör olan. Ve burada yani məqsəd hissi olan o gözün kör olmasını inkar etmək deyil ki, yəni gözlər heç vaxt kör olmur. Bu o mənada deyil. Gözlər kör olur, gözlər də kör ola bilir. Bu hissi olan gözümüz bu da kör ola bilir yəni. Yəni bu ayədə məqsəd o deyil. Çünki Allah Azza və Celle bir çox ayələrdə məhz bu gözün kör olması haqqında bizlərə xəbər verir. Nur surəsi 61-ci ayədə Allah Azza və Celle buyurur ki: "Əlal əmə haraç." Yəni kora heç bir problem yoxdur. Kör olana problem yoxdur. Ayədə deyir ki, Allah Azza və Celle Əbəsə və təvəllə ən cəəhül əmə. Peyğəmbər qaşqabağını tökdü və üz çevirdi. Yanına kör gəldiyinə görə. Və Allah Azza və Celle burada Muhammed s.a.v. qınıyır. Yəni burada nəyə görə bu ayəni gətirir? Yəni ki, ayələrdə həqiqi gözləri kör olandan da bəhs edilir. O inkar edilmir. Gözlər heç vaxt kör olmur, sadəcə qəlbdir kör olan. Bu deyilmir. Əslində bu gözü kör olur yəni. Allah Azza və Celle ayələrdə bunu xəbər verir. Abəsə surəsi bu da 1-ci, 2-ci ayələrdir. Az öncə oxuduğumuz ayədəki qəlblərdir əslində kör olan. Bunun mənası odur ki, həqiqi, tam körlük qəlbi kör olandır. Tam körlük. Həqiqi körlük odur. Yoxsa mücərrədən insanın gözünün görməməsi bu tam körlük deyil. Haqqı görə bilir yəni insan. Başa düşdünüz nəyi demək? Yəni haqqı görə bilir. Bu deməli tam kör deyil. Tam kör olan gözləri görsə belə, qəlbi haqqı görməyəndir. Allah qorusun bizi o körlükdən. Başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Leysəl ğina ən kəsrətil ərad. Zənginlik çox malla deyil. İnnəməl ğina ğina nəfs. Zənginlik qəlbin nəfsi zənginlikdir. Amma bu demək deyil ki, yəni pulu çox olan insanlar zəngin adlandırılmır. Xeyr, o da zəngin. Amma əsil zənginlik, həqiqi zənginlik kasıb olsa da qəlbi zəngin olandır. Sonra başqa hədisdə deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm: "Leysəl miskinun ləzi tərudduhu luqmatu vəl-luqmatan vəttamratu vəttamratan." Miskindir o deyil ki, o şəxs deyil ki, bir loxma, iki loxma və bir dənə xurma, iki dənə xurma onu geri qaytarsın. Ehtiyacından bir şey istəyirsən, ona bir loxma versən, iki loxma versən, bir dənə xurma, iki dənə xurma versən, o geri qayıdır. Yəni qani olur. Miskin bu deyil deyir. İnnəməl miskinun ləzi lə yəcidu mə yuğnih və lə yuftənu ləhu fəyutasaddəqu aleyh. Miskindir o şəxsdir ki, onun keçimini qarşılaya biləcək qədər deyir, onun malı yoxdur. Keçimini qarşılaya bilmir. Amma heç kimə bu halını bildirmədiyi üçün, heç kim bunu bilmir və ona heç kim sədəqə vermir. Əsl miskin budur deyir. Amma bu o demək deyil ki, birincisi miskin deyil. Birincisi də miskindir. Sadəcə bu ikinci haldakı olan insan həqiqi miskindir. Əsl miskin budur. Amma o birisi də miskindir. O birisi də miskin hesab olunur. Amma o yenə ehtiyacını bildirir insanlara. İnsanlar da onun ehtiyacını qarşılayır, düzdür. Amma o demək deyil ki, daha o miskindir, o da miskindir. Bax, burada da, həmən o körlük da, həqiqi kör. Qəlbli kör olandı yəni. O demək deyil ki, hissi görməyən kör adlandırılmır. Bunları ona görə gətirir şey. Uca Allahdan dərəm bizdə eşli faydalardan etsin. Bugünkü dərsimiz bu qədər. Bunu yekunlaşdırırıq. Allah subhanahu taala bizlərin qəlblərini haqq üzərində sabit olan qəlblərdən etsin. Ya muqallibəl qulub, səbbit qulubəna alə dinik. Ey qəlbləri çevirən, bizim qəlbimizi öz dinin üzərində sabit elə. Allahümə amin. Və subhanəkə Allahümə bihamdik. Əşhədu ən la ilahə illə ənt. Əstəğfirukə və tub ileyk.